Salam hörmətli şagirdlər, qarşınızda Vesen Akademiyadan Murad müəllimdir. Bugün sizlərlə birgə sifət səhv bölməsindən olan bir suala baxacağıq. Öncəliklə hamının bildiyi kimi sifət səhv bölməsində olan suallara baxdıqda bizim ilk fokuslamalı olduğumuz hissə bunun dərəcə göstərgəsidir. Buradakı dərəcə göstərgəsi baxın OFOL-dur, düzdürmü? OFOL üstünlük dərəcəsinin göstərgəsi olduğu üçün biz burada avtomatik well A bəndini silirik, daha sonra better müqayisə dərəcəsini silirik və eyni zamanda yenə buradakı better ifadəsini siləcəyik. Qalacaq bizdə ya A bəndi, ya da C bəndi. Şagird okey, burada üstünlük dərəcəsini görüb adətən bu variant olduğunu düşünə bilər, lakin elə deyil. Öncəliklə uşaqlar, best sifətdir, düzdürmü? Ən yaxşı deməkdir və ismin qarşısında işlənir. Burada hər hansı bir isim görürsünüz? Xeyr. Hətta əksinə olaraq burada he likes swimming ifadəsi var. O üzməyi xoşlayır. Xoşlamaq feili var və feil olduğu üçün biz burada zərf götürməliyik, aydındır? Ona görə biz burada best bəndini siləcəyik və cavab olacaq most, yəni C bəndi. Lakin bir məsələ var, şagirdlər adətən düşünürlər ki, okey də, bəs üstünlük dərəcəsi Z artiklına düzəlir. Amma bu sifətə aid olan bir şeydir. Zərf qaydasında belə bir şey yoxdur və zərfin üstünlük dərəcəsində D artiklı işlənməyəcək. Sağ olun, salamat qalın.